biz işimizi yarımçıq saxladıq. Bizim əsas nöqtəmiz Xocalı olmalıydı. Xocalıda bizə zülm eləyiblər. İnsanlarımızı qırıblar, qadınlarımıza toxunublar, namusumuza toxunublar. Xocalı bizim qeyrət yerimizdir. Birinci bayrağı Xocalıda taxmalıydı. Qarabağla bağlı söz açdınız Ənvər müəllim, zəfər qazandığımızı qeyd etdiniz. Bizim qələbəmizi tam qələbə hesab etmək olarmı? Bugünlərdə bilirsiniz ki, bir neçə gün öncə daha doğrusu 7 şəhid verdik. Bəli. Yenidən atəşkəs pozuldu xəbərləri eşitdik. Bu qələbəni tam qələbə hesab etmək olarmı? Bundan sonra gözləntiləriniz nədir? Mən sizə deyim ki, o 44 günlük müharibə dövründə mən də yumruğumu qaldırmışdım, dəmir yumruq deyirdim. Və bu qələbənin sona qədər gedəcəyinə inanırdım. Çünki prezidentimiz deyirdi ki, bizi heç nə dayandıra bilməz. Amma ataların bir məsəli var. Deyir, qananın da qulyam, qanmazın da qulyam, dad yarımçıq əlindən. Biz işimizi yarımçıq saxladıq. Bizim əsas nöqtəmiz Xocalı olmalıydı. Xocalıda bizə zülm eləyiblər. İnsanlarımızı qırıblar, qadınlarımıza toxunublar, namusumuza toxunublar. Xocalı bizim qeyrət yerimizdir. Birinci bayrağı Xocalıda taxmalıydı. Xankəndində taxmalıydı. Amma hanı? Zəfər yarımçıq zəfərdir. Mən bunlar heç şirə razılaşa bilmərəm. Bu yenə də mənim şəxsi fikrimdir. Bilirsiniz ki, həmin Xocalıda səhv etməmsə, Rusiyanın sülh məramlılarının yerləşdiyi ərazidə Rusiyanın 10 görkəmli nümayəndəsinə büst qoyuldu, Rus əskərinin abidəsi qoyuldu, eyni zamanda bəli, kilsə inşa olundu. Bəli. Bütün bunlar, deyirsiniz ki, Xocalıda bizim namusumuza təcavüz olunub. Bu halda bu baş verənlərə necə qiymət verirsiniz? Bu baş verənləri bizim qeyrətimizin tapdalanması hesab edirəm. Orada iki heykəl var. Biri də 11-ci Qızıl Orduya qoyulubdur. 11-ci Qızıl Ordunun da yanında bir dənə erməni qız uşağı. Bu birisində də indiki əskərlərdən, Rus əskərlərindən, sülməramlılardan qoyulubdur, yenə də yanında bir dənə erməni qızı. Bu, əlbəttə bizim qeyrətimizin tapdalanmasıdır. Və hamımız da bunu bilirik. Hamımız da bilirik. Hətta mənə elə gəlir ki, yuxarıda oturanlar da hamısı bilirlər. Amma heç kəs səsini çıxartmaq istəmir. Azıq. Səsini qaldıranlar azdır. Amma çoxalacaq. İnşallah çoxalacaq. Çoxalanda qələb olacaq. Nə vaxt ki, millət səsini qaldırdı, onda qələbə çalacaq. Qələbə ondadır.